Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən göbələk salatı hazırlayacağam. Göbələyi doğrayıram. Qeyd edim ki, göbələyi öncədən təmizləyib suda yumuşam. Tavaya duru yağ əlavə edirəm. Göbələkləri əlavə edirəm. Üzərinə duz əlavə edib öz suyu çəkilənə qədər bişirirəm. Xiyarı doğrayıram. Turşu xiyarı doğrayıram. Yaşıl soğanın yaşıl hissəsindən istifadə edirəm. Xaşlanmış kartofu doğrayıram. Yumurtanı doğrayıram. Şişə qaba doğradığım ərzaqları və qızartdığım göbələyi əlavə edirəm. Zövqə görə duz, qara istiot və mayonez əlavə edib qarışdırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.